Sabunçu rayonu Zabrat qəsəbəsi Nəsibə Zeynalova küçəsində yerləşən yaşayış binası qəzalı vəziyyətdədir. Sakinlər binanın mövcud vəziyyətindən narahatdılar. Mənzillərdəki döşəmələrin taxtası aralanıb baxan zaman su dolu zirzəmi görünür. Sakinlər bildirir ki, bu mənzil 2 ildir təmir olunub, ancaq indi bu hala düşüb. Onların sözlərinə görə dəfələrlə aidiyyatı qurumlara müraciət edilib, ancaq hələ də bir nəticə yoxdur. Sabunçu rayon icra hakimiyyətindən Xəzər xəbərə bildirildi ki, 1922-ci ildə inşa olunmuş 2 mərtəbə 27 mənzilli bina qəzalıdır və istismar üçün təhlükəlidir. Sakinlərin köçürülməsi üçün Maliyyə Nazirliyi tərəfindən hər kvadrat metri üçün 1000 manat məbləğində vəsait ayrılıb. Ancaq sakinlər tərəfindən sənədsiz əlavə tikililər üçün kompensasiya ödənilməsi tələb olunduğundan onlarla qarşılıqlı narazılıq əldə edilməsi mümkün olmayıb. Baş verə biləcək bədbəxt hadisələrin qarşısının alınması məqsədi ilə zəruri tədbirlərin görülməsi üçün Bakı şəhər Mənzil Kommunal Təsərrüfatı Departamenti Mentinin 3 saylı xüsusi təyinatlı mənzil kommunal təsərrüfatı birliyinə məktub göndərilib. Qeyd edək ki, bina bu birliyin balansındadır.